Moskva şəhər Presensk rayon məhkəməsi Azərbaycanlı qanuni oğru Talih Dağlıyevi 3 il müddətinə azadlıqdan məhrum edib. Kriminal aləmdə Talih Maştağinski kimi tanınan Dağlıyev narkotik maddə saxlamaqda ittiham edilib. Dağlıyev ötən ilin sentyabrında Moskvadakı Naşdvor restoranında saxlanılmışdı. Rusiya Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinin əməliyyatçıları tərəfindən həbs olunan 32 yaşlı Talih Maştağinskinin üzərindən narkotik maddə tapılmışdı. Talih Dağlıyev Bakının Maştağı qəsəbəsindəndir. O, 2014-cü ildə Türkiyədə keçirilən Sxotkada oğru adını alıb. Ona bu titul dünyasını dəyişmiş Lotu Quli tərəfindən verilmişdi. Onu da xatırladaq ki, Talih Rövşən Caniyevin düşməni idi. Rövşən Talihi oğru kimi tanımırdı. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Вечно! Жизнь во мне! Вечно!